Herkese salam, kanalıma hoş gelmişsiniz. Xəbər verdiyimiz kimi müğənni Xatirə İslam Rəqsanə İsmailovanın evində qonaq olub. Xatirə İslam sosial media hesabından Rəqsanə İsmailovanın qonaqpərvərliyinə görə ona təşəkkür edib. Bir sözlə möhtəşəm bir ailə. Mən Rəqsanəni dünən yenidən kəşf etdim. Baxmayaraq ki, 20 il eyni binada yaşamışıq. O qədər səmimi, o qədər qonaqpərvər, o qədər içdən, sanki uşaq kimi sevinirdi. Bəlkə də qürbətdə yaşayan hər kəs belədir. Vətəndən gələn olanda çox kövrək olur ailədə hər kəs. Əslində bizim münasibətimiz uzun illərə dayanır. Onun anasını mən öz anam kimi çox sevmişəm hər zaman. Nəysə, heç bilmirəm neyi deyim, neydən danışım. Mən çox sevindim, şad oldum. Məmnun oldum ki, onun belə gözəl ailəsi və şəkər istedadlı balaları var. İnsana nə lazımdır bu həyatda? O böyük ailədə hər kəs əlindən gələni etdi ki, hər şey bizim ürəyimizcə olsun. Düz gecə 4:30-a qədər kimsə yatmadı. Fazil bəylə xoşbəxt olun. Evinizə oğul toyuna gələk. O vaxt Allah bizə sağlam ömür versin inşallah. Amin. Və mən öz içimdə özümə dedim ki, Xatirə, sən Bakıya çatan kimi Rəqsanənin anasının yanına get. Onu öp bağrına bas. Onun balaları çox uzaqdadır. O ananı qaytar 20 il əvvələ.